Deməli yoldaşlar, gəldik maraqlı mövzuya çatdıq. Bu mövzu kauzativlərdir. Buradakı bizim Azərbaycan dilində icbar növ kimi tərcümə olunmalıdır. Məsələn, deyirik ki, getdim saçımı kəstirdim, maşınımı təmir elətdirdim, etdirdim şəklindədir. Biz bunu ingilis dilində have və get feillərini istifadə edərək o cümləni icbar növə çeviririk. Və burada qeyd elədiyim, həmən qeydlərimə gəlirəm, bəzi misallar var. Misalları deməmişdən əvvəl zaten qeydlərə zəhmət olmasa aşağı sürüşdürün, özünüz də baxın. Deməli, subject plus have plus person plus feilin base formasını istifadə edəcəyik quruluşu üçün və bu kiminsə sizin üçün bir işi görməsi, yəni onu o tapşırığı yerinə yetirməsinə belə deyə vurğu eləmiş olacaqsınız. Məsələn, I had the mechanic fix my car ya da she had her hairdresser cut her hair. Yəni o saçını kəstirmək üçün bərbəri çağırdı, o maşını təmir etdirmək üçün mexaniki çağırdı şəklindədir. Və daha da aşağıda orada get görəcəksiniz. Biraz da aşağı düşün zəhmət olmasa. Orada yenə struktur demək olar ki, eyni formadadır. Subject qoyacaqsınız, get qoyacaqsınız, person gələcək və to ilə feilin base formasını istifadə edəcəksiniz. Məsələn, I got my friend to help me with the project. Yəni mən dostuma layihədə mənə kömək eləməyə inandırdım, onu əldə eləmiş oldum dostumu. Türklər daha çox olaraq kazandım deyirlər. Ya da they got the plumber to fix the leak. Onlar santexniki sızıntını düzəltməyə çağırdılar da, yəni onu got elədilər, onu əldə elədilər onu düzəltmək üçün. Və have something done, nə isə eləyib bitirmək. Məsələn, I had my car washed, maşınımı yuduzdurdum. Bayaq deyim o icbar növ məsələsi. She had her house painted, o evini rənglətdirdi. Rənglədi, yox, bax, rənglətdirdi, kiməsə rənglətdirib. İcbar növdədir. Və yaxud da I got my car repaired, maşınımı təmir elətdirdim. She got her nails done, o dırnaqlarını düzəltdirdi. Bu şəkildədir. Bunu sadəcə cümlələrini praktik eləmək lazımdır ki, həmin o strukturu tam şəkildə mənimsəmiş olasınız. Bu sadəcə bilgi kimi qalmağa icazə verməyin. Mütləq yaxşı praktikalar eləyin və onu tam şəkildə mənimsəyin. Çünki biz advanced səviyyəyə keçəndə artıq bu mövzular bizə hava su kimi lazım olacaq. Özünüzə yaxşı baxın dostlar. Növbəti mövzuda görüşərik. Hələlik.